900 kilometrelik bir ərazi bərpa eləmişik və bunu qoruyan dövlətin onurğa sütunu olan sərhəd xidmətinin əməkdaşları, yüksək rütbəli zabitləri bir helikopterdə qəziyə düşür və bununla bağlı bir sorğulamayacaq, əlbəttə sorğulayacaq. Və bu tip ziddiyyəti bir-birinə uyğun olmayan açıqlamalar da xalqda müəyyən şübhələr yaradır, bizdə də müəyyən şübhələr yaradır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamil Əmin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan Yüksəliş Partiyasının başkanı Anar Əsədlidir. Anar bəy, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Anar bəy, son vaxtlar ölkənin ictimai siyasi həyatı daha da bir qarışıq fon alıb sanki. Bilirsiniz ki, noyabrın 30-unda Qara Heybət poligonunda helikopter qəzası baş verdi. 14 hərbçimiz şəhid oldu. Ardınca dekabrın 1-də Fəvvarələr meydanında bir qrup insan Salih Rüstəmliyə azadlıq tələbi ilə aksiya keçirdi. Bu aksiyalarda bilirsiniz ki, sosial şəbəkədə, mətbuatda yayılan materiallardan polis zorakılığıyla aksiya dağıdıldı. Eyni zamanda bu aksiya zamanı Tofiq Yaqublu ciddi xəsarət aldığı məlum oldu. Bu hadisələrdə sanki bir eynilik göstərir. Bunu bu cür ifadə edən insanlar var ki, bu hadisələrin ardıcıl baş verməsində bir uyğunluq var. Sizcə bir bu hadisələrdə uyğunluq var mı? Öncəliklə təşəkkür edirəm. Təbii ki, keçən həftə Azərbaycanın siyasi mənzərəsi çox rəngarəng keçdi. Allah şəhidlərimizə rəhmət eləsin, ruhları qarşısında baş əyirik. Azərbaycan üçün ağır bir faciə idi. Təsəvvür edin ki, Azərbaycan bu son savaşdan sonra 9 kilometrlik bir sərhədi bərpa edib və bu sərhədi qorumalı olan dövlət sərhəd xidmətinin özəl xüsusi yetişdirilmiş zabitləri bir helikopterdə faciəvi şəkildə qəzaya uğrayıb. Bu bizim üçün çox böyük bir zərbə oldu. Və çox ehtimallar var. Ehtimalların olma səbəbi odur ki, informasiya qıtlığı var. Həm təbii ki, sərhəd xidməti tərəfindən, həm ümumiyyətlə bu məsələ ilə bağlı, bu vertolyot, bu helikopter qəzası ilə bağlı doğru, düzgün şəkildə informasiyalar verilmədi. Tələm-tələsik məsələlərə münasibət bildirildi. Hətta xidmət rəisinin ilk açıqlamasında da dedi ki, bizim yəni pilotumuz özəl yetişdirilmiş pilotuydu, qüsursuz bir pilotuydu, yüksək rütbəli bir zabit idi. Helikopterimiz də dedi qəza vəziyyətindən, yəni yeni təmirdən çıxmış bir helikopter idi, qəzalı bir durumu yox idi. Amma dərhal da dedi ki, kəsinliklə kənar təhsillərdən söhbət edə bilməz. Bu ifadə özü əslində bir xeyli suallar yaratdı, çünki doğru ifadə deyildi. Azərbaycan kimi bir ölkədə, Azərbaycan müstəqilliyi quranına bugünə kimi 30 ildir bu ölkə bir münaqişə içərisində sürüşlənib və 30 ildən sonra nəhayət bir savaş baş verir və torpaqların böyük hissəsi geri qayıdır. Amma dərhal da Rusiya sülh məramları bölgəyə gəlir, bir illik diplomatik savaş edir. Bütün bu siyasi fonda ölkədə bir faciəvi qəza baş verir və təbii ki, insanların iç ağına gələn siyasi suallar olacaq. Siyasi ehtimallar olacaq. Başqa nə ola bilər? Bu baxımdan da mən düşünürdüm ki, mütləq bu faciə olan zaman siyasi partiya rəhbərlərinin, ölkənin siyasət adamları ilə hakimiyyət arasında bir dialoq olacaq, müəyyən ən azı informasiya dialoq olacaq, məlumatlıq bazası yaradılmalı idi ki, nələr baş verir. Çünki xalqın xeyli sualları var. Xalq son bir ildə 3000 şəhid verib və təbii ki, sorğulayacaq. Baxmayaraq ki, Azərbaycanda sorğulama kültürü çox aşağıdır, amma sorğulayanda da Azərbaycan məmurları buna çox aqressiv bir münasibət göstərirlər. Bu yol verilməzdir. Xeyli suallar var, üzrəsən, bu suallar mütləq öz əksini tapmalıdır ki, bu təxribat idi, yoxsa bu həqiqətən bədbəxt bir hadisə idi, bu təxribat isə mütləq siyasilər məlumatlandırılmalıdır. Bədbəxt hadisə isə bunun məsuliyyətini daşıyan, bunun sorumluluğunu daşıyan yüksək səviyyəli məmurlar istefa verməlidir, məsuliyyətə cəlb olunmalıdır. Və belə bir, deyək ki, vəziyyətdə sadəcə bir baş prokurorluğun və digər güc strukturlarının məlum olduğu oldu ki, hələlik araşdırılacaq. Biz təbii ki, sualları
cavabını gözləyirik və düşünürəm ki, tez bir zamanda bu məsələlərə münasibət edilməlidir. Və Azərbaycan siyasətçilərinin, siyasi partilərinin ən ümumi vəzifəsi gündəmin nə olmasına asılı olmayaraq bu helikopter qəzasını mütləq gündəmdə saxlamalarıdır, daşımalarıdır. Anay bəy, elə helikopter qəzasından danışırıq. Baş prokurorun böyük köməkçisi Mahir Abbasov belə bir açıqlama verib ki, bu hadisədə heç bir təxribat və kənar təsir yoxdur. Eyni zamanda onu da əlavə edib ki, qara qutu açılmamış, biz bununla bağlı heç nə deyə bilmərik. Əgər sual olunur, biz bununla bağlı qara qutu açılmamış söz deyə bilmiriksə, bu halda necə kəsinliklə ifadə etmək olar ki, bu hadisədə heç bir təxribat yoxdur və kənar təsir də yoxdur. Yəni, bu nə dərəcədə doğrudur? Ümumiyyətlə, çox ziddiyyətli açıqlamalar verdilər. Əslində, yaxşı olar ki, bu sualı onları ümumiyyətləsin ki, siz ne bilə ziddiyyətə, məntiqə olmayan yəni, açıqlamalar da bulmursunuz. Yəni, bir tərəfdən deyirsiniz ki, Qaraqutun bəli, biz də gözləyirik. Hər birimiz gözləyirik bunu ki, bir istintaq araşdırması başa çatsın, münasibət bildirək buna, hüquqi cəhətdən. İndi siyasi cəhətdən mən dedim, bəli, əlbəttə ki, ölkədə baş verən istənilən yəni bu kimi hadisədə biz bunun siyasi tərəfini axtarmağımız qayət normaldır. Bunun heç kimi suçlamaq olmaz ki, niyə siyasi ehtimalları yürüdürsünüz? İkinci bir tərəfdən, əgər burada doğrudan da bədbəxt bir hadisə baş veribsə, o zaman gözləyək, araşdırma aparsınlar, bu məsələ xalqa, İctimaiyyətə çox belə dəqiqliyi ilə, bütün detayları ilə izah olunsun və bu bədbəxt hadisənin yaranmasında kimlər günahkardır? Siz təsəvvür, onlar məsuliyyətə cəlb olsun. Siz təsəvvür edirsiniz, 900 kilometrlik bir ərazi bərq eləmişik və bunu qoruyan dövlətin onurğa sütunu olan sərhəd xidmətinin əməkdaşları, yüksək rütbəli zabitləri bir helikopterdə qəziyə düşür və bununla bağlı bir sorğulamayacaq, əlbəttə sorğulayacaq. Bu tip ziddiyyəti bir-birinə uyğun olmayan açıqlamalar da xalqda müəyyən şübhələr yaradır, bizdə də müəyyən şübhələr yaradır. Gözləyəcəyik təbii hüquqi cəhətdən ki, açıqlamalar nə olacaq, amma mən düşünürəm ki, bu məsələ dediyim kimi gündəmdən çıxmamalı, daim müzakirə predmetində olmalıdır ki, həqiqətlər ortaya tezliklə çıxarda bilər. Çünki bizim üçün önəmli məsələdir bizim 14 sabitimizin və bilirsiniz ki, 30 il bundan öncə də Qarakənddə bir hadisə olmuşdur. Və onun da heç konkret nəticələr çıxmadı ortaya. İndi 30 ildən sonra da qara heybətdə. Baxın, bu təbii hüquqi bir yanaşma deyil, amma siyasi bir yanaşma sərgiləsək, diplomatik qara kənd, qara heybət bəli. Və noyabr ayı. İkinci bir tərəfdən harada baş verir Xızıda, Xızı haradır şimal tərəf. Yəni, bunlar diplomatik mesajlardır. Amma biz təbii ki, bunun siyasi bir ehtimallar olaraq irəli sürür ki, nələr baş verir? Təbii, bunlar açıqlanmalıdır və siyasətçilər də bundan bağlı mütləq və mütləq hakimiyyət tərəfindən, dövlət tərəfindən məlumatlandırılmalıdır. Anar bəy, bayaq qeyd etdim ki, bu hadisələrdə bir uyğunluq görürsünüzmü? Dekabrın 1-də bu fəvvarələr meydanında keçirilən aksiyada. Çünki insanlar... Daha doğrusu, bəzi politologlar, siyasilər düşünürlər ki, bu aksiyada polisin vətəndaşlara zorakı münasibəti Azərbaycanı Avropa İttifaqından uzaqlaşdırmaq məqsədi ilədir. Bu baxımdan hər iki hadisəni Rusiyanın təxribatı hesab edirlər. Yəni, bu fikirləri siz bölüşürsünüz mü, yoxsa necə? Əlumu bildirim ki, Azərbaycanda sərbəst toplaşmaqla bağlı bir deməli, qanun var və hüquqi cəhətdən hər kəs istənilən vaxt, istənilən yerdə belə deyək də, fikir, etiraz aksiyası keçirə bilər. Yəni, heç kim qınaya bilməzsən ki, bunu hüquqi baxımdan deyirəm, bəli. Demokratiya baxımdan niyə deyək ki, bu tarixə salmışsan və bu saat deyirsən. Amma mənəvi cəhətdən qatılıram ki, təbii ki, 14 can vermişik, şəhid vermişik. Həmən gün baksiya keçirməyə bilərdi. Salih Rüstəmliyə azadlığına bağlı biz parti olaraq bəyanat vermişik. Hesab edir ki, Salih Rüstəmliyə bir an öncə azadlığa buraxılmalıdır, mütləq və mütləq. Qarabağ qayısıdır və bundan bağlı böyük bir amnistiya verilib və bu amnistiyaya mütləq salınmalıdır Salih Rüstəmliyə. Bu məsələnin başqa bir tərəfi, amma aksiya keçirməyə bilərdi. Sırf mənəvi baxımdan yedirəm, hüquqi cəhətdən deyil. Mənəvi olaraq, yəni ölkə şəhid verib, 30 illik bir münaqişənin içərisindədir. Bu aksiyanı bir gün sonraya da ertələmək olar. Buna sadəcə mənəvi rəhb tutmaq olar. Hüquqi deyil, demokratik deyil. Amma təbii, bu yaşanan hadisələr də böyük bir rəzillik idi. Böyük bir rüsvayçılıq idi. Azərbaycan vətəndaşının və
təsəvvürün aktiv ictimai siyasi bir xadimin o hala gətirilməsi, o cür dövülməsi qəbul edilməzdi. Ona bağlı da bizim mövqeyimiz ortadadır. İndi Azərbaycanın polis rəhbərliyi, daxil işlər naziri, hüquq müdafiəsiləri görüşündə bildirib ki, Azərbaycan polisi bu hərəkəti eləmir. Tamam, ola bilər, o zaman buyurun, araşdırın, sübutları ortaya. Ancaq aksiyadan yəni, Tofiq Yağbunlu'nun necə götürüldüyü aydın, videolarda aydındır. Videolar aydındır. O baxımdan da hesab edirəm ki, bunlar araşdırmalıdır və bu araşdırmaların nəticələri ortaya qoyulmalıdır. Çünki bunlar sadəcə sözlə ola bilməz. Yəni, Azərbaycan polisi Tofiq Yağbunlu'nu dövmədi deyəməzsən yəni. Bunu araşdırıb ortaya qoyub ispat eləməlisən. Həqiqətən dövlətə qarşı bir sabotaj varsa, başqa bir dövlət bu prosesin içində yer alırsa, özəlliklə Rusiyanın adı hallanır və sahib 5-ci kolon deyilir. O zaman Azərbaycan polisi bir zəhmət çəkir, Daxışlar Naziri rəhbərliyi bunu sübutlarla araşdırıb ortaya qoymalıdır ki, bəli, biz bunu etməmişik. Baxmayaraq ki, bu inandırıcı görsənmir, çünki Tofiq Yağbunlu'nun meydanına necə aparıldığı göz önündə. Bəli. Və burada bu baxımdan da düşünürəm ki, burada dövlətə qarşı bəli bir sabotaj ola bilər, amma bu sabotajı da yeni dövlət strukturları bunun belə deyək qarşısını almalıdır və bunu cəmiyyətə açıqlamalıdır. Bilirsiniz, burada ən anormal olan məsələ nədir? Deyəlim ki, bunlar hamısı bir təxribatdır. 5-ci kolon tərəfindən, nə bilim 7-ci kolon tərəfindən hansı dövlətin təxribatdır. O zaman Azərbaycanın siyasət adamları ilə, siyasi şərtçiləri ilə, ictimai nümayəndələri ilə bir araya gəlib, onları bir məlumatlandırmaq lazımdır, informasiya vermək lazımdır. Və bilirsiniz, ümumi sözlərlə bu xalq artıq o ümumi sözləri qəbul eləmir. Anadolu türklərində bir yaxşı fayda var. Deyir, qarnın bulaqları toxdur. Yəni, bu xalq artıq 30 ildə bu sözləri yeyib. Yəni, əməl istəyir, sübut istəyir. Buyurun, göstərin ki, bu Azərbaycan hakimiyyətinə, Azərbaycan dövlətinə, Azərbaycan xalqına qarşı bir təxribat idi. Bunu sübuta yetirin. Biz də deyir ki, tamamdır. Bu yoxdursa, əlbəttə ki, bu hal rüsvayçılıqdır və özəlliklə Azərbaycanın bəli, Rusiyada ki, bu görüş ərəfəsində bunun həyata keçirilməsi qəribə biz hansı tablo ilə getdik. Bu, əlbəttə, ayıb bir şeydir. Və hətta bunu da deyim ki, bilirsiniz ki, bu Brüssel görüşü təyin olunanda Soçi görüşü yox idi. Bəli. Əslində bu Soçi görüşü yumuşaq desə, Rusiya tərəfindən bir siyasi etikaya uyğun deyil. Noyabrın 9-unda görüş olmalıydı, sonradan Brüssel görüşü ortaya çıxandan sonra təzədən müəyyən oldu. Yəni, bu siyasi etikaya uyğun bir görüş deyil. Əslində, Rusiya bunu saldı ortalığa. Çünki Rusiya problemin həllini istəmir. Rusiyanın bütün bu etdikləri budur ki, hər şeydən öncə mən varam. Verdiyi mesaj budur. Yəni, burada, bölgədə, qərbdən, Avropa, hər şeydən öncə mən varam prinsipiyle bu görüşü keçirdi. O baxımdan Avropaya gedərkən bu kimi təxribatların yaradılması planı, ehtimalları irəli sürən siyasi şəxslərimiz və siyasi adamlarımızın da burada müəyyən qədər məntiqli görsənirlər. Amma dediyim kimi, nə olur olsun, biz bir çox ənənələri artıq bura daşımalıyıq. Özəlliklə, baxın, bunu suğurlamaq istəyirəm. Türkiyədə bizə yaxın olan dövlət qardaş, Türkiyənin siyasi ənənəsini, siyasi mədəniyyəti, kültürünü bura daşımalıyıq. Ölkədə bir hadisə baş verirsə, mütləq siyasi adamları məlumatlandırılmalıdır ki, biz də doğru dürüst şəkildə məsələləri şərh eləyək və ölkəmizə, millətimizə bir təhdid varsa, başqa qüvvələr tərəfindən, bunun qarşısında dura bilək bərabər şəkildə. O baxımdan da Azərbaycanın Brüssel görüşü ərəfəsində bir sıra təxribatların törədiləcəyi istisna olunmurdu, ehtimallar var idi. Bu da onlardan biri olar, nəzəriyyəsini irəli sürmək olar ki, buydu. Amma bütün hallarda düşünürəm ki, məsələn, təcili Salih Hüseynin azadlığa buraxılmalıdır. Bax, bu Avropaya bir sıra bu siyasi məhbus problemini elə həll eləyərək hələ vaxta var, getmək olar. Tofiq Yağbunlu ilə bağlı bu biabırçı vəziyyətə aydınlıq gətirmək olar sübutlarla ki, bir daha belə hallar və hadisələr təkrarlanmasın. Anar bəy, xatırlayırsınız sizə Soçi görüşündə bir məqam İsmailiyyətin insanların diqqətini cəlb etdi. Yəqin siz də diqqət etmişsiniz. 34% Azərbaycanda rus dilli məktəblilərin təhsil alması məsələsi.
Sizin bir partiya sədri olarak bu məsələyə mövqeyiniz necədir? Bu Rusiyanın Azərbaycana bir mesajı idi ki, 34% məktəbliniz Rus dilində təhsil alır. Yəni bizim təfəkkürlə belə deyək formalaşır. Doğru vurguluyorsunuz. Bəli, bütün görüşlərdə dövlət başçıları, siyasi liderlər hər zaman yaxın və deyək ki, soyuq münasibətdən asılı olmayaraq mesajlar verirlər. Müəyyən mesajlar verirlər. Təbii ki, Putin bu 34% məsələsi mesajıdır ki, sizin vətəndaşınızın 34%-i bizim kimi düşünür, bizim insandır, beynimizə məxsusdur. Və maraqlı bir nüansı diqqətinizi çəkmək istəyirəm. Bu yaxınlarda Türkiyənin Ali Atistasiya Komissiyasının sədri buradaydı. Deməli, dövlət rəsmiləri görüşdü və Təhsil Nazirinin bir açıqlaması oldu ki, Azərbaycan-Türkiyə müştərək universiteti yaradılacaq. Baxın, Azərbaycan Yüksəliş Partiyası olaraq biz bir ildir Türkiyənin bir sıra universitet rektorlarla görüşmüşük. Bu görüşlər, fotolar, videolar ortadadır. Bu rektorlardan xahişimiz Ankara Universiteti, Adana Universiteti və digər universitetlərdən, hamısı da dövlət universitetləri bir xahişimiz olurdu. Mütləq və mütləq Azərbaycanda universitetlərinizin filialı açın. Və mənə sual verdilər ki, sizin marağınız nədir? Biz bunu zaten dövlətinə edəcəyik, siz müxalifət partiyasınız. Və mən deyirdim ki, burada məsələ dövlət və hakimiyyət və müxalifət anlayışı deyil. Biz bu gün ölkədə dəyişiklik istəyiriksə, mütləq yeni yetişən vətəndaşımızı özümüzü yetişdirməliyik, kənar təhsillərin xaricində yetişdirməliyik, hər şey təhsil deyil. Baxın, 30 ildə Türkiyənin Azərbaycan istisadı burada universitetinin birinin filialı yoxdur, bir şöbəsi yoxdur. Amma Moskva Dövlət Universitetinin burada şöbəsi, filialı var və hətta başqa bir Rusiya universitetlərindir. Azərbaycanın iki nəsildir yetişən, yəni iki nəsil gələn yeni gənc nəsil var, Sovet'i görməyən. Siz təsəvvür edirsiniz, Rusiyanın 200 illik müstəmləkə siyasətinin belə deyək təzahürlərindəndir və çox ciddi şəkildə çalışırlar ki, bu yeni yetişən nəsil də Sovetin imperiyanın belə deyək də Sovetin necə ki o bizim düşüncəsi mənsəsin. Bizim valideynlərimiz Sovet dönəmində doğulmuşdu və o təfəkkür istər-istəməz əks edirdilər. Bunlar da düşünür ki, Sovet bitib, Rusiyanın imperialist siyasəti yenə bu yeni yetişən vətəndaşların beynində yerilsin. Və biz də bunun qarşısını almağa çalışırıq. Necə almağa çalışırıq? Gedib Türkiyə ilə danışırıq, universitet rektorlarla danışırıq. Öncə bir fikri yaradırıq. O fikir yaranandan sonra əmələ çevrilir və gəlirlər bura, görüşlər eləyirlər. Və təbii ki, Azərbaycanda düşünürəm ki, bunun qarşısını almasının tək yolu Türkiyə universitetlərinin burada filiallarının açılması, Türkiyə okullarının burada açılması. Çünki baxın, burada niyə Türkiyə deyirəm? Burada bir faktor var. Azərbaycan 30 ildir tək başına, yəni Cumhuriyyətini ikinci dəfə bərpa eləyəndən sonra qalı bir münaqişəyə sürüşlənib və bu münaqişədə tək başına gəlib və çox ciddi problemlər yaşayıb, ATƏT-in minisuru keçirəyə nail olmayıb, dondurulmuş münaqişə içində olmuşuq. Biz nə vaxt qələbə qazana bildik, biz nə vaxt çox ciddi irəliləşirə nail ola bilir. Türkiyənin bircə hərəkət etdiyimiz anda, Türkiyənin bir araya gəldik, Türkiyənin bircə hərəkət etdik, Törbəqan böyük hissəsini aldıq. Üstündə başqa problemlər var, o başqa mövzudur. Amma məhz Türkiyənin bir yerdə olduğumuz anda. Amma bu sadəcə hərbi sahədə olmalı deyil. Təhsil bura, deməli, transformasiya olunmalıdır, başqa sahələr bura, deməli, transformasiya olunmalıdır. Yəni, demək istədiyim nədir? Bu məsələlər çox ciddi məsələlərdir. Və Azərbaycan Türkiyə ilə birgə bərabər hərəkət etdikcə Putinin 34%-i deyil, burada onun qarşısına Türk düşüncəsinin, milli düşüncənin, millət və dövlət modeli olan 66%-i qoysaq, 34%-in heç bir şey olmayacaq. Onu da yavaş-yavaş aşağı indirəcək. Alan bəy, qeyd etdiyim kimi ictimai siyasi həyatımız çox qarışıqdır son vaxtlar. Amma müxalif liderlər, müxalifət rəhbərləri adətən internet televiziyalara çıxıb öz sözlərini ifadə etməklə kifayətlənirlər. Adətən sözləri bu olur ki, xalq qorxur küçəyə çıxmağa, biz neyniyək? Yəni, hökumətə ciddi bir təpki göstərmək qüdrətinə sahib deyil müxalifət. Sizcə bu müxalifətin zəifliyidir, yoxsa həqiqətən də xalq belə deyək, küçəyə çıxmağa qorxur, bir yenilik, bir dəyişiklik yarada bilmirik? Təbii ki, müxalifətin zəifliyidir burada xalqla işləyə bilməmək.
və uzun illərdir bir partiyanın hakimiyyətdə qalması haradan baxsa, yəni bu partiya, bu hakimiyyət nə qədər avtoritar üsullarla idarə olunsa da, amma müxalifətin işi funksiyası nədir? Xalqla doğru dürüst şəkildə işləyə bilmək. 30 ildə hakimiyyətə gələ bilmirsənsə, təbii ki, burada müxalifətin çox böyük suçu var. Yanlış stratejilər, yanlış yanaşmalar, taktikalar falan var. Amma mən burada təbii yəni müxalifə partiyalarını günahlandırmaq kimi olmasın. Yəni yanlışdır bu hakimiyyətə gələ bilmək, yanlış stratejinin deməli nəticələri də ortaya çıxır. Və bu məsələlə bağlı çox iki kəlmə demək istəyirəm. Bilirsiniz necədir? Azərbaycan xalqı 30 illik dövlətin bərp edəndən sonra bu dövləti həm də qoruyur. Bu xalq hər gün şəhid verir. Baxın, hər gün. Biz 25 ildən çox atəşkəsdə olduq və bu atəşkəs dönəmində də biz şəhid verdik. Doğru mu? Yəni, zaman şəhid verdik. Yəni, ikinci bir tərəfdən biz elə bir coğrafiyada yerləşirik ki, bax, bunu unutmamaq lazımdır. Bizim 200 yıldan qabaq biz bölünmüş bir millətik. Bir tərəfimiz Rus, bir tərəfimiz İran və bu xalq siz təsəvvürün ki, həm dövlətini qurur, həm şəhid verir, həm Rusa, Farsa, İrana qarşı bir o milli müqaməti gücləndirməyin peşindədir. Və burada da nə baş verir? Təbii ki, Azərbaycan mövcud hakimiyyətinə, belə deyək də, o bir instinkt var da, özünü qoruma instinkti var. Savaşa getmək istəmir, çünki hara baxır, qan görür. Azərbaycan xalqı bilməlidir və Azərbaycan müxalifəti də ona izah eləməlidir ki, değişim sənin üzərindədir. Mütləq və mütləq. Amma bu değişim, siz təsəvvür edin ki, bizim deyirik Tofiq Yabutunu döydülər, polis şiddəti, nə bilim, falanı, belə deyək də, zor açılanı. Və uzun illərdə ölkədə müxalifətin əksəriyyət hamısı demir, böyük hissəsi. Ölkədə bir söhüş, şiddət, müddət olması yaradırlar. Yəni, Azərbaycan hakimiyyəti ilə bərabər, əslində, Azərbaycan müxalifəti də bu xalqı siyasətdən irgəndirib, xalqı siyasətdən qorxudu, xalqa deyə bilməzsən ki, sən niyə meydana çıxmırsan? O sualı vermək heç kimi haqqı yox. Heç kimi haqqı yox. Xalqdan işləməyə bacarmazsınız. Sən xalqı nə işləyib, xalqı meydana çıxara bilməkdən danışsın. Sən xalqı inandıra bilmirsən ki, bütün məsələlər öz əlində, değişimi sən eləməlisən. Xalq baxır, indi siz təsəvvür edir, yenə qadir o məsələyə. Miting edirlər, etiraz aksiyası edirlər. Orada bir qəddarlıq var. Kənardan keçən xalq ona baxır, susur. Hansı ki, Azərbaycan xalqı ilə xalq deyildir. Həmişə qəddarlığın zorakının qarşısında sifər olur. Doğru mu? Onu görürsünüz, bir canə qalır. Niyə? Çünki birinin qolunun şiddətini görür, o birisinin dilinin şiddətini, nifrətini görür. O baxımdan da bu xalqı qınanmaq, Azərbaycan xalqının niyə mitinglərdə çıxmadı, Azərbaycan xalqı niyə bizə dəstək vermir demək yanlış bir taktikadır. Xalqa izah eləmək lazımdır ki, değişim prosesi bu ölkədə üsyanla, inqilablarla olmayacaq, ola da bilməz. Azərbaycan xalqına heç vaxt getirməyəcək. Zaten o dövlətimiz üçün ciddi zərər gətirə bilər. Və siz əgər değişim prosesinə ümumən Qafqaz konsepsiyasından baxsaq, məsələn, Gürcüstanda dəyişim prosesi necə həyata keçir? Gürcü xalqının, açıq isə deyək, çox qısa ilə bunu da örnək verim, Gürcü xalqı vətəndaş üsyanlarda vətəndaş müharibəsinə meyilli bir xalq olduğu üçün Gürcüstanda dəyişikliyi hakimiyyət içindən gətirdilər. Saakaşvili onca Tiflis meri oldu, sonra Ədliyyə naziri oldu falan, gəldi hakimiyyəti dəyişir. Ermənistanda necə oldu dəyişiklik? Üsyan və inqilab yoluyla. Xalqların psixologiyası çox önəmlidir burada. Gəldiyi yollar. Azərbaycanda isə Azərbaycan insanı heç opsiyon eləməyəcək. Çünki Azərbaycan insanı sabitlik istəyir. Deyirsən, bunu nə qədər indi biz bəzən ironiya eləsək deyib, gülsədək ki, bu sabitlik nağıllarını uyduruyor. Yox, elə deyil. Burada sənin bölünmüş millətçiliyin var, millətin var. Burada sənin qanunun aşağı incərsən, sürüşlənmə var. Belə bir xalqa bir də meydana çıx deyirsən. Bu zaten bir kərə meydana çıx, müstəqiliyini vurur. Və bu xalqla işləmək lazım. Xalqı qorxutmadan dəyişir yaparmaq lazımdır. Xalqı izah eləmək lazım ki, sevgili xalq, dəyişim prosesi sənin öz əlindədir. Üsyana getmədən, inqilaba getmədən, şiddət eləmədən, nifrət eləmədən. Baxın, müxalifət partiyaları deyirsiniz. Hansı müxalifət partiyası oturub hesab edir ki, bu ölkədə nə qədər məmur var? Dövlət məmuru, belə deyək də, var. Azərbaycanda biznes mi var? Sahibkarlıq mı var? Azərbaycanda normal orta təbəqənin əsası məmurlar,
bu memurların ne kadar ailesi var, ne kadar qohum əqrəbası var ve Azərbaycan ne kadar büyük ölkədir ve dövlətdir ki, 10 milyon da haradan baksan, herkes birbirine qohum çıxır, bir ayaq başkasından gəldi. Kim bu prosesi qanla üsyanla aparır? Heç kim. Bu prosesi xalqı marifləndirərək, izah olunaraq, qorxutmadan, çəkindirmədən, siyasi aktivliyi artıraraq həyata keçirilməli ölkədə demokratiya prosesləri. Budur. Buna gedirsən, nə qədər ki xalqı susturacaqsan, nə qədər xalqın üzərinə gedəcəksən və bu xalqa deyə bilməzsən ki, mən, sən bunları bilmirsən və mən ölkəni bəziləri deyir, tərk edib gedirsən, bəziləri deyir, buna xalqdır, bəziləri xalqlaşır, buna heç kimin haqqı yoxdur. Anar bəy, bu bağlaşmaya da diqqət yetirməyinizi istərdim. Bilirsiniz ki, ilin əvvəldən bəri kommunal xidmətlər qalxır, buna müvafiq olaraq da ərzaq və tərəvəz məhsulları, digər məhsullar bağlanır. Ancaq bu günlərdə Başnazir Əli Əsədov qeyd edir ki, Azərbaycanın büdcəsi son 30 ilin, yəni müstəqillik dövründən bəri ən böyük büdcədir. Bilirsiniz ki, 2022-ci ildə minimum əmək haqqı 300 manat nəzərdə tutulub. Əgər bizim son 30 ildə büdcəmiz ən böyük büdcədirsə, 300 manat əmək haqqı verilməsi doğrudurmu və ümumiyyətlə də bu əmək haqqı ilə bir ailənin xərclərini qarşılamaq mümkündürmü? Azərbaycan hakimiyyəti, Azərbaycan məmurları, özəlliklə iqtisadi sahədə olan məmurlar uzun illərdə Sovet dövründən qalma bir, deyək ki, yarmaz bir ənənəni davam etdirirlər. Pripiska, saxta rəqəmlər. Azərbaycan büdcəsi böyük ola bilər. Bu kimi nə? Azərbaycan büdcəsi Azərbaycan insanına böyüklüyün o vaxt deyə bilərsən ki, Azərbaycan insanına faydalılığı olsun. Faydalılığı var mı? Bu büdcənin faydalılığı var mı Azərbaycan insanına? Yoxdur. Böyüklük nəyə deyirsən? Rəqəmlər, bu saxta rəqəmlər bizim vətəndaşımızı xoşbəxt eləmir. Sosial rifahını əldə eləmir. Yəni, bu statistika ilə biz nə qədər gedəcəyik? Sadəcə statistikalar var ortalıqda. Sadəcə rəqəmlər var. O baxımdan da mən mövcud yəni büdcə layihəsinin ciddi şəkildə insanlarımızın sosial həyatına təsir edəcəyini düşünürəm qətiyyən. Çünki bir sıra yanlış məsələlər var. İndi o desək təbii ki uzun çəkər. Məsələn Azərbaycan investisiya holdingi var. Sual olunur, nə yaradı bu investisiya holdingi? Yaradılandan bura qədər bahalaşmanın qarşısını almaq istəyirdilər. Alabildiler mi? Mənasız qurumlar yaratmağına, mənasız rəqəmlər ortalığa qoymağına saxta. Nəyin nail olmaq olabilir? Azərbaycan büdcəsi o vaxt böyüklüyündən danışar ki, hörmətli başınazı. Azərbaycan insanının o büdcə, sosial rifahını yüksək səviyyədə təmin eləmiş olsun. Yox, elə deyil mi? Həqiqəti deyilsiniz. Anar bəy, son olaraq bir sualım da var. Bugün bir statistika diqqətimi çəkdi. Deməli, 2019-cu ildə hüquq mühafizə orqanları tərəfindən mətbuatda gedən məlumata görə 3 ton 317 kilograma yaxın, 2020-ci ildə 3 ton 758 kilogram narkotik vasitə və psixotrop maddə dövrədən çıxarılıb. Ancaq cari ilin 10 ayında isə 5 ton 880 kilogram narkotik maddə və psixotrop maddə dövrədən çıxarılıb. Eyni zamanda üstəlik 782 hektardan çox sahədən də 173 tondan çox narkotik tərkibli bitki məhv olunubdur. Yəni, çox təəccüblüdür ki, ötən bir cari ildə əvvəlki illərə nisbətən 2 tondan çox narkotik vasitə və psixotrop maddə dövrədən çıxarılıb. Bunun səbəbləri nədir? Yaxşı olar ki, təbii ki, bu sualı mütəxəssislər cavab versin. Bizdə belə bir yanlış ənənə var ki, bir partiya rəhbəri hər suala cavab verə bilər və bəzən partiya rəhbərləri də telefon açırlar. Yox, sizə görə demirəm, ümumiyyətlə. Yəni, əslində bu gəncliyimizin bir bəlasıdır. Mən ona ümumi toxunacağım, amma ən yaxşı olar ki, təbii ki, buna mütəxəssislər cavablandırsınlar, amma ümumilikdə baxın. Uzun zamandır sosial şəbəkələrdə, Azərbaycan mətbuatında, efirində bu məsələlər yazılır, dərf olunur, müzakirəyə çıxarılır ki, belə bir vəziyyət, yəni belə deyək də, qanunsuz dövrədən çıxarılan narkotiklərin həcminin ilbəli artması əslində bugün Azərbaycan gəncliyinə gələcəklə bağlı ciddi bir təhlükədir. Biz bunun hər birimiz fərqindəyik və bununla bağlı çox ciddi deyək ki, siqnallar da veririk.
Ve zaman zaman bununla bağlı yazılarımız olur, meselelere toxunuruq. Bunun sebepleri hakkında çok geniş bilgim olmasa da açıq. Elbette ki bununla bağlı düşünürüm ki, çok ciddi şekilde dövlət qurumları ortaya bir fəaliyyət koymalıdır ve bunun maarifləndirmə işini de partiyalar, özellikle qeyri-hükumət təşkilatlarda, yəni ictimai institutlar bu məsələni çok ciddi gündəmdə saxlamalıdır ve daim bununla bağlı treninglər keçirilməlidir, məruzələr olmalıdır. Çünkü bu ölkədə narkomanların keyfiyyətli şəkildə, bak biz keçən səhər bilirik ki, müalicəsi təmin olunmalıdır. Məsələn, ən ciddi problemlərdən biri budur Azərbaycanda və başqa ölkələrdəki ümumiyyətlə narkomanların ciddi şəkildə müalicəsi təşkil olunmalı istəyən halda narkotik aidiyyatçısı potensial cinayətkara çevrilir və bu bizim üçün təhlükəli bir məsələdir. Bu baxımdan da bu arzu olmaz bir haldır, hadisədir. Əl-ələ verib bu məsələdə də maarifləndirici çıxışlar eləməliyik. Təbii ki, bildiyimiz qədər. Çox sağ olun, Əlbəy, təşəkkür edirəm. Mən təşəkkür edirəm sizə.